Postoxondroz prosesində nə baş verir? Fəqərə arası disklərdə xüsusən funksionallıq azalır. Orada olan, deməli, fəqərə arası diskin özünün bir mürəkkəb quruluşu vardır. Orada nüvə vardır, nukleus pulposus, hialin lövhələr, fibroz əlqələr və s. bunlara getmək və buradakı susuzlaşma nəticəsində, yenə deyirəm, onurğadakı amortizasiya imkanları azalır və onurğa öz funksiyasını yetərli həyata keçirə bilmədikdə asta-asta fəqərələr arasında yaxınlaşma baş verir və bu yaxınlaşmalar da sinirlərin fəqərə arası dərikdən çıxan sinirlərin sıxılmasına gətirib çıxarır. O cümlədən bu proseslər həm də regional əzəllər, yəni onurğanı bürüyən əzəllərdə də müəyyən dəyişikliklərlə baş verir. Bu əzəllərdə spazm baş verir. Bu əzəllərdə spazm başladıqda isə həmin dairə qapanmış olur. Çünki biraz əvvəl dediyimiz narahat olan artıq onurğanın fəqərə arası strukturları biraz da kənardan sıxılmış olur. Bu sıxılma nəticəsində buradakı həm sinirlər sıxılır, həm qan dövranı bir qədər zəifləyir və başlayır diskomfort. Diskomfort nə ilə başlayır? Ümumiyyətlə burada 4 mexanizm olur. Mexaniki ağrılar burada baş verə bilir, mexaniki kompressiyalar, yəni birbaşa fəqərələrin bir-birinin üzərində sıxılması nəticəsində baş verir. İkinci proses burada disfiksasiyon mexanizmidir. Disfiksasiyon mexanizmi nədir? Onurğanı saxlayan çox güclü kilit kimi bağlayan əzəllər vardır. Bu əzəllərin spazmı gedir və nəticədə ağrılar baş verir. Bu adamlar daha çox hansı adamlardır? Məsələn, birdən görürsünüz ki, əyilibdir bir tərəfi. Nə baş verib? Deməli, bir tərəfdəki əzəllər möhkəm spazma gedib ki, xəstəni həmin tərəfə də çəkir. Disfiksasiyon mexanizmidir. Üçüncü mexanizm iltihab mexanizmidir. Yəni, burada iltihab baş verirsə, əlbəttə, degenerasiya varsa iltihab da qoşulacaq. İltihab faktorları nəticəsində meydana çıxan ağrılar var. Dördüncü ağrılar isə işemik ağrılardır. Yəni, qan dövranının lokal olaraq bozulması nəticəsində meydana çıxan ağrılar. Ağrıya səbəb nədir dediyimiz kimi? Ağrını verən sinir uclarıdır. O vaxt ki, orada problem var. Bayaq adını çəkdiyim bütün göstəricilər, sıxılma olsun, iltihab olsun, əzələ problemlər olsun, bunların hamısı ağrını beynə nə ilə ötürür? Həmin nahiyyədəki sinir uclara qıcıqlanır. Buradakı qıcıqlanma ağrını, oradakı narazılığı belə deyək beynə çatdırır. Biz nə edirik? İnvaziv üsullarda ağrı müalicəsində biz həmin nahiyyə girərək həmin sinir uclarına ya modulyasiya edirik, onların qıcığı qəbulləmə şəklini dəyişirik ki, onlar ağrını hiss eləmir. İkinci hal ondan ibarət ki, daha radikal həmin nahiyyədə olan sinir uclarını radiofrekansla, radiofrekans ablatsiya deyilən metodla ləğv edirik. Və üçüncü bir məsələ də həmin nahiyyə müəyyən iltihab əleyhinə dərman maddələri yeritmək olur ki, bu da lokal iltihab varsa, həmin iltihabı götürmüş olur və xəstə qısa müddətdə, artıq bir inyeksiyadan sonra buna bəzən hədəf inyeksiyaları da deyirlər, məsələn, tətik nöqtə inyeksiyaları da deyənlər var. Nədən ibarətdir bu? Konkret hədəfə, yəni konkret bir inyeksiya ilə xəstənin həyat keyfiyyətini bərpa eləyirik, onun iş qabiliyyətini bərpa eləyirik və ağrılardan xilas olmuş şəkildə həyatına davam edir. Bəzi hallarda isə bu metodikaların hamısının kombinasiyasına ehtiyac olur. Bəzən çox dəhşətli ağrılar ola bilir biz xəstələrə. Bunlardan sonra müəyyən dərman maddələri, müəyyən rejimlər və s. təyin edə bilirik.